Masterven çəkiliş qrupu atəşə tutulub. Televiziyanın Cəhbərin Ağdam rayonu arasında izləm olmuş əməkdaşlarının aşağılı ayaq nahiyyəsində iki qəlpə yarası alıb. Bugün günorta saatlarında düşmənin tərtədə yerləşən pamuk zavodunun atəşə tutulması nəticəsində zavodda güclü yanğın başlayıb. Gəncə terror zamanı evləri dağılmış hər kəsə yeni evlər veriləcək. Bunu Gəncə şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramov oktyabrın 17-sində ermənilərin raket hücumu nəticəsində evləri dağılmış vətəndaşlarla görüşü zamanı deyib. İran ölkənin sərhədini pozan Ermənistanə məxsus puanı vurub. Pilotsuz uçuş aparatı Azərbaycan-İran sərhədi yaxınlığında Ərdəbil vilayətinin ərazisində məhv edilib. Vurulan pilotsuz təyyarənin növü hələ açıqlanmayıb. Bu barədə Avia Pro resursu məlumat verib.